Salam əziz izləyicilərimiz. Lənkəran Mərkəzi Kitabxanasının Lənkəranda yaşayan qəhrəman qazilərimizi tanıyaq və tanıdaq variyyəsinin növbəti qəhrəmanı Abidinov Ağadadaş Zeyrin oğlunu sizlərə təqdim edirik. Hoş gördük sizə. İstəyirdik ki, öz şanlı döyüş yolunun aşasını. Əvvəla hamını salamlayıram. Mən Abidinov Ağadadaş Zeyrin oğlu 4 yıl 2002-ci ildə Lənkəran şəhərində anad olmuşum. Təhsilimi 2008-ci ildə Lənkəran şəhərinin 5 sayılı orta məktəbinin 1-ci sinifə girmiş, 2019-cu ildə təhsilimi bitirmişim. 2020-ci ildə isə əsgərliyimə gelmiş və əsgərliyimin 2 ay əsgəri olan zaman müharibə başlamışdır. Həmin bu müharibədə mən özümdə iştirak eləmişim. Əvvəla Ağdamla evlənim. Sonra Füzuli rayonu, Zabrayı rayonu, Qubadlı, Zəngilan, Xocavan, Uşaq rayonlarında iştirak etmiş. Füzuli rayonunda da yararlanmışam. Düşmənin açdığı minamiyyat nəticəsində Çəlbəyi drama salmışdı. Ali Baş Komandan tərəfindən hansı medal və ordenlərlə təltif olunmuşdur? Ağdam nazlı olmasına görə. Zabrayı nazlı olmasına görə, Xocavan nazlı olmasına görə, Zəngilan nazlı olmasına görə, Uşaq nazlı olmasına görə, bir də Vətən Müharibəsi iştirakçısı medalıya təltif olmuşum. Lənkəranın da mənimlə əsgər kimi olan bir dostum var idi. O da ki, heyf ki, təəssüf ki, şəhid Lənkəranın bir çoxları var. Mənimlə dost idilər. İndi təəssüflər ki, yarısı şəhid, yarısı qazidir. Onların da biri, şəhid olanın biri İbrahim Əvrəyal Qulamoğlu idi, əsgər yoldaşım. Belə şəhidlərdən, dostlarımdan Allah verdiyə salamayı uzaq olmayı. Ağızlarda sana, Azərbaycan dövlətinə xidmət etməyinə fəxr edirəm. Allah xalqımızı, prezidentimizi qorusun. Çox sağ olun. Əlbəttə ki, bu 44 günlük şanlı tariximizi şəhidlərimizə, qazilərimizə borcluyuq. Allahdan şəhidlərimizə rəhmət, qazilərimizə sağlamlıq diləyirik. Gəldiyiniz üçün təşəkkür edirik. Çox sağ olun. Zəfər çalacağıq. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Qürurumsam, namusumsam, vicdanımsam Xəzərin üzərində dalğalanan bayrağımsam